Salam, hər vaxtınız xeyir. Təkrara ait tapşırıqlardan 160 nömrəli tapşırıqda qalmışdı. Burda 4-cüsünü izah eləyirəm. Deməli, 4-cüsündə deyir əvvəlcə başlığında deyir ki, toplama üsulu ilə həll edin. Onun üçün demə, mən nə edirəm? Burda baxıram ki, bu 1-incinin hər bir həddini -2-yə vursam, bu 2 dənə ilk toplananımız əks bir hədlər olmasıdır. Ona görə də -2-yə vuraraq alınən tənliklər sistemini yenidən yazıram. -2-ni buna bura vurduqunda olur mənfi x də 10 çıxılsın, y də 18 bərabərdir 6-da. Öz üstəgəl olur mənfiə vurduğuma görə bu da mənfi -38. -2-yə vurduğuma görə hər birinin işarəsi dəyişir. İkinci tənlik olduğu kimi yazıram. 10 bölünsün x + 6 bölünsün y bərabərdir. Bu üçü də ortaq məxrəc 6-ya gətirirəm ki, bundan toplamaq rahat olsun. 6 da 14. Yazandan sonra artıq tərəf-tərəfə toplaya bilərəm. Tərəf-tərəfə toplayanda birinci toplanan hamısı islah olunur. İkinci toplananı yazıram. Y-də 18 üstəgəl Y-də 6 bərabərdir 6-da -38 üstəgəl 6-da 14. Bu tərəfi toplasam olur Y-də 24 bərabərdir 6-da -38-nə müsbət 14-ü də eləyir. Müsbət mənfi 24. Deməli burada 2 də mənfi -24-ün mənfini məxrəcə versəm mən belə olar 24 bölünsün -6. Surətləri eyni olan kəsrlərin məxrəcləri də bir-birinə bərabər olarsa, bunlar bir-birinə bərabər olar. Deməli y də bərabərdir. Burdan alıram ki -6. y-nin -6 qiymətini aparıb tənlikdə yerinə yazaraq x-i tapıram. Məsələn, birinci tənlikdə yerinə yazsaq 5 bölünsün x -ılsın 9 bölünsün -6 bərabərdir 6 da 19. Burdan deməli 5 bölünsün x-i tapmaq üçün 2 dənə mənfi bir-birini müsbət eləyib bu tərəfə keçir yerində mənfi olur. Deməli 6 da 19 çıxılsın 6 da 9. Çıxanda qalır 6 da 10. 6 da 10 da 2-yə ixtisar gedir, qalır 3 də 5. Yenə də sürətləri eyni olan kəsrlər oldu. Deməli bu lə məxrəcləri də eyni olmalıdı. Burdan da alıram ki x = 3. Deməli həlli tənliyimizin x = 3, y = -6 ədədlər cütü və olasıdır. İndi eyni qaydı ilə deməli birincisini yazırıq. Birincisində heç bir şeyə vurmağa ehtiyac yoxdur. Çünki burada 1 bölünsün y müsbətdir, burada 1 bölünsün y mənfidir. Tərəf-tərəfə toplayıram. Toplayanda 1 bölünsün x-dən 2 dənədir. 2 dənə 1 bölünsün x, -dən iki i̇ki bölü x bərabərdir. Sağlardə toplayıram. 15 də 8-in üstünə 15 də 2 gəlirəm. Deməli, 2 vurulur surətə 2 bölünsün x bərabərdir. Bunları toplayanda eləyir 15 də 10. Bunlar da 5-ə ixtisar gedir, qalır 3 də 2 x də 2 bərabərdir 3 də 2-yə. Burada tənasüb kimi işləməyolar. 2x bərabərdir 6-ya. x də bərabərdir 3-ə. Belə də demək olar ki, sürətləri eyni olan kəsrlər o vaxt bərabərdir ki, məxrəcləri də bir-birinə bərabər olsun. Deməli, burada da x bərabərdir 3 alıram. x-i 3 tərəfindən sonra aparıb birinci tənlikdə yerinə qoyub y-i tapıram. 1/3 + 1/y = 8/15. Burdan deməli, məqsəd həddimiz budur. 1/y-i tapanda 15/8-1/3-ni -də çıxıram. Ortak məxrəc götürürəm 15. 8-dən 3 çıxanda 5 çıxanda qalır 3. 15-də 3. Deməli y/1 = 15/3-ə. Bu da ixtisar gedir, qalır 5/1-ə. Yenə sürətlər eynidirsə, məxrəclər də eyni olar. Burdan da alıram y=5. Deməli tənliyin hərli 3 və 5 ədədlər cütüdür. Olar. 2-ci tənlikdə yenə də baxıram ki, burada 2/x iki 3/x 4 bölünsün y burada da 5 bölünsün y-dir. Ona görə də birinciyin hər bir həddini vururam 3-ə, ikinciyin hər bir və həddini vururam -2-yə ki, bu birincilər əks bir hədlər olsun. 3 vuranda 3 surətə vurulur. x də 6 çıxılsın. 3-ü yenə surətə vursam, y də 12 = 15 də 12. Bunlar da ixtisar gedir. Qalır 5 də 4. İkincinini mənfiyə vurub işarələr, yəni dəyişəzd. Bu müsbət idi oldu mənfi. x də 6 + y də 10 bərabərdir bu -2 ilə də 2 ixtisar gedir qalır -1 indi tərəfləri -tərəf artıq toplayanda bunlar islah olundu bunları toplayanda qalır y də 10 - y də 12 yəni müsbətini birinci yazmışam mənfiini sonra bu tərəfdə də olur 5 də 4 - 1 bu məxrəclər eyni olan kəsrlərdə y 10-nı 10 çıxanda -2 qalır bərabərdir -5/1. Buradan da -y = -10 tənasıb üçün bir-birinə vursa m y də bərabərdir 10. y-nin 10 qiymətini aparıb tənlikdə yerinə yazsam 3 bölünsün x - 5 bölünsün 10 = 1/2. 3 bölünsün x-i tapanda 1 bölünsün 2-ni yazıram. Bu da ixtisar gedir qalır 1/2. Bu tərəfə keçəndə dolur müsbət 1/2. 1/2-ni 1/2-də eləyir 1. Deməli 3 bölünsün x 1-dirsə x də 3-dür. x-in 3 qiymətini də əfort deməli tənlikdə də y-də 10 tapmışdım. 3 və 10 ədədlər cəti verilmiş sistemin həlli olur. Bir dənə oldu burada üçüncü. Üçüncünü izah eləyək. Deməli yenə 1 bölünsün x-dir. Burada da 1 bölünsün x var. 1 bölünsün y müsbətdir, burada mənfidir. Burada heç nəyə vurmamış, birbaşa toplayıram. 1 bölünsün x-dən 2 dənə. 2 vurulsun 1 bölünsün x, -dən iki i̇ki vurulsun, böl -x olur. Bunlar ixtisar gedir. Bunları da toplayıram, olur 42.14 və 42.14 ixtisar gedir, qalır 3də 1. Deməli x2 = 1/3. Burdan da alıram ki, x-i 1-ə vuran da x 2-ni 3-ə vuran da 6, x6-dır. X-in yerinə 6 yazaraq y-i tapıram. 1 bölünsün 6 - 1 bölünsün y = 1 böl 42. Yazıb burdan 1 bölünsün y-i tapmaq üçün qazalandan fərqi çıxıram. +1/42-1/çıxanda ortaq məxrəci alırıq 42-də 7-1 buda elə 42-də 6 ixtisar gedir 1/7 Surətlər 1-dir, məxrəclər də 1-yədir, 1-i 7-dir. Deməli y=7 tapırıq. x-i 6 tapmışdım, y-də 7, 6 və 7 verilmiş tənliklər sisteminin həlli olar. Deməli bu oldu çalışma 160. İndi 161 nömrəli təqdirici həll etmək üçün yenə də deyir ki, toplama üsulu ilə həll edin. Toplama üsulu ilə həll etmək üçün yenə baxıram, baxın. Bu ikinci kəsrlərin hər ikisinin deməli özləri eynidir, yalnız işarələr fərqlidir. Yəni bunları toplasam tərəf-tərəfə islağ olmasıdır. Islağ olunduqdan sonra nə qalır? Bunları toplayanda eyni kəsrdən 2 dənədir. 2 bölünsün x üstəgəl y bərabər olur. Buranı da toplasam 1/3-ün yerinə yazıram 6/2 üstəgəl 6/1 Bud eləyir 6 da 3 ixtisar gedir qalır 2 də 1. İndi burdan tapıram ki x + y-i 1-ə vururam, 2-nin də 2-yə. Deməli burdan alıram ki x + y = 4-dür. Deməli sadələşmiş şəkildə tənlik aldım. Sonra nə edirəm? Sonra ikinci həddi deməli addımda ya birinci tənliyi ya da ikinci tənliyi hansınıza biri mənfi birə e vururam ki gəlin bu ikincini vuraq deməli birinci nə olduğu kimi yazıram 1 bölünsün x plus y ikincini mənfi birə e vurub yazacağım üstə 1 bölünsün x minus y bərabərdir 3-də 1 ikincini e mənfi birə vuranda olur mənfi 1 bölünsün x plus y üstə 1 bölünsün x minus y bərabərdir mənfi birə e vurduğuma görə eləyir mənfi 6-da 1 İndi bu yeni aldığım tənliyi tərəf-tərəfə toplayanda birinci kəsirlər islah olunur, ikinci kəsirlər, yəni 1 bölünsün x minus y-dən qalır 2 dənə. Deməli, burada da olur belə 2 bölünsün x minus y bərabərdir 3də 1 - 1/6. Bu da eləyir 6də 2-dən də 1 çıxanda qalır 1/6. İndi burdan da x - y-ni tapmaq lazımdır. x - y-ni 1-ə vururam, 2-ni də 6-ya. Deməli burdan da alıram ki, x - y = 12. Bayaqlarım almışdım cəmi 4-ə, indi də aldım fərqi 12-yə. Mətənlilikləri burda da yazıram x + y = 4, x - y = 12. Tamamilə sadə şəkildə olmuş tənliyi aldım. Yenə bunlar tərəf-tərəfə toplasam alıram 2x = 16, x = 8. x-in yerinə 8 yazaraq 8 + y = 4, y də = -4 qiymətini tapıram. Deməli x = 8, y = -4 sistemin həllidir. Bu oldu 161-in birinci İndi 161-in ikincisinə baxaq. Yenə də eyni, deməli, qaydiyə əsaslanır sadəcə olaraq burada, ikincidə. Burada birbaşa toplayanda silahı olurdu, burada olmadı. Ona görə də birinci tənliyi olduğu kimi yazıram. Birinci tənliyi olduğu kimi yazıram. 3/4x + 3y + 2/4x - 3y = 55-də 37. İkincinin hər bir həddini 2-yə vururam. 2-yə vuranda bax bunları toplayanda gələsi deməli bunu vururam 2-yə ikincini. 2-yə vuranda olur 10 bölünsün 4x + 3y - 2 bölünsün 4x - 3y = 2-yə vuranda olur 28 bölünsün 55. İndi bunları tərəf-tərəfə toplayıram artıq. Tərəf-tərəfə toplayanda bunlar silah gedir, qalır bular. Deməli 3-nə də 10-u toplayanda birbaşa yazıram da 13. Məxrəcdə də 4x + 3y = bulara da toplayanda eləyir 55də 65 Bu da beşik ixtisar gedir. Qalır 10, 13 bölünsün 11. Surətləri eyni olan kəsrlər bərabərdirsə məxrəclər də bir-birinə bərabərdir. Deməli burdan alıram ki 4x + 3y = 11. -ə. Bu oldu deməli bizim birinci sadə tənliyimiz. İndi ikinci sadə tənlikdə tapmalıyıq ki, bunları həll eləyək. Bunun üçün nəyinəmək lazımdır? Deməli burda əvvəlcə tənlikdə <coughs> Bu ikinci kəsirlər islah olundu. İndi bir el iləmək lazımdır ki, birinci kəsirlər islah olunsun. Birinci kəsirləri islah eləməkdən ötürü, deməli üstəki tənliyi vururam, deməli 5-ə eləsin. Yox, bir deyək. Bunu quraq, 3dür, 10-dur da. Üstəkini quraq 10-a, altdakını quraq 3-ə. Vurub yazaq görək nə alınır. 3-ə vuranda müsbət olur, -3-ə vuraq. 10-a vuranda olur

məxrəcdə 4x - 3y = yenə mənfi, -28 3ə vuranda 60 24 84 məxrəcdə də 55. İndi bunları tərəf-tərəfə toplayıram. Bunları tərəf-tərəfə toplayanda bunlar isla gedir, qalır bunlar. Deməli 4x - 3y də 20 ilə 6-nı toplayıram, elə 26 = burada da 55. 370-dən də, də 84-ü çıxıram. 10-dan 4 çıxanda qalır 6. Burda qaldı. Deməli 6. 16-dan da 8 çıxanda qaldı 8. Burda da qaldı 2. 286. Məxrəcdə də 55. İndi 286 da 26-ya bölünür. Bölmək də olar burda. Surət və məxrəcin hər ikisini 26-ya yox, 11-i ixtisar eləyək. Umriq tərəliyində 55-i 11-ə böləndə eləyir 5. 28-də 11 olur. Deməli 2 dəfə qalır orada 22, 66-da da 11 olur, 6 dəfə. İmar baxın, sürətlər eyni oldu, məxrəclər də belə oldu. Deməli 4x - 3y = 5. 4x - 3y = 5. 2 dəfə sadələşmişdən niyə aldım? Tənliyi yenə tərəf-tərəfə toplayıram. Bunları toplayanda eləyir. 8x bərabərdir. Bunları toplasam eləyir. 16x bərabərdir 2. x-in yerinə 2 qoyursam 8 + 3y bərabərdir 11. Burdan 3y bərabərdir 3ə, y də bərabərdir 1-ə. Deməli, tənliklərimizin həlli olur x = 2, y = 1 ədədlər cütüdür. İkincisi idi bu. İndi üçüncüyə baxaq. 3-cü tənliyi həll etməkdən ötrü yenə üç baxışdan baxıram ki, birinci tənliyi 4-ə vuraraq yazsam, ikinci tənliklə nisbah olmasıdır. 3-cü də. Birincini birbaşa 4-ə vurub yazıram. 4-ə vuranda olur 8 bölünsün x + y üstəgəl bunu 4-ə vuranda olur 4 bölünsün x - y bərabərdir 4/5. Sonra ikinci tənlikdə olduğu kimi yazıram 3 bölünsün x+y - 4 bölünsün x-y = 1/2. İndi tərəf-tərəfə toplasam, deməli bunları toplayanda eləyir 8 ilə 3-ü 11 bölünsün x+y = deməli 4/5-nı bunu da 4-ə gətirsəm 4/2-ni toplayıram, eləyir 4/ 7 Ben bu birinci tenliği 4'e vurdum vurum dedim 4'e vurdum ama bunu 4'e vurmadım burada 20 olmalı 20 4'te 20 burada da 20 üstte 2 demeli toplayanda 4 də 22, bunlarda 2 ixtisar gedir, qalır 4 də, 2 də 11. 2 də 11, o deməkdir ki, yəni məxrəc x + y = 2 də, çünki surətlər eynidirsə, məxrəclər də eynidir. Deməli, birinci tənliyimizi aldıq. İndi ikinci tənliyə keçməkdən ötrürük. İkinci tənlikdir. Bu birinci tənliyi vururam, deməli, əç bir hədlər alınsın deyə birinci tənliyi vururam 3-ə. Burda tənliyin özündəki ikinci tənliyi vururam -2-yə. İndi burdan yazıram. 3-ə vursam bunu, olur 6 bölünsün x+y + 3 bölünsün x-y = bunu da 3-ə vuranda 15 bölünsün 4. Altdakini də -2-yə vurursam, -6 bölünsün x+y + 8 bölünsün x-y = -2 bölünsün 2. İndi bunları tərəf-tərəfə toplayıram. Bunlar islah gedir. Bunları da toplayanda olur 11 bölünsün x - y bərabərdir 4 də 15. Deməli, bunu da 4-ə gətirsəm çıxsılsın 4 də 4, o da elə 4 də 11. Yenə surətləri eyni olan deməli kəsrlər alındı, məxrəclər də eyni olmalıdır. x - y də bərabərdir 4 tayt tapmışdım x + y = 2 indi də alındı x - y = 4. Bunları tərəf-tərəfə toplasam 2x = 6 x = 3. 3 + y = 2 olduğundan alınır y də bərabərdir Mənfi -1. Deməli həll oldu x = 3, y = -1 ədədlər cütü. Bir də burda 4-cü tənliyimiz qaldı, onu da işləyək. 4-cü tənlikdə Yenə də birinci tənliyi ilə ikinci tənliyi islah etmək lazımdır. Bunun üçün həssə dəyişəni. Birinci tənliyi, deməli baxıram ki, nəyə vurum. Birinci tənliyi vururam 2-yə, 2-yə bu deməli alınsın deyə. Deməli əvvəlcə vururam 2-yə. 2-yə vuranda olur 6, aşağıdakını da vururam 3-ə. Birinci tənliyi 2-yə vuraraq yazım. Deməli 2x + 5y də 2-yə vuranda 10 üstəcə 2x - 5y = 6 bərabərdir 7də -4. İkinci tənliyi də 3ə vururamsa 9 bölünsün 2x + 5y - 6 bölünsün 2x - 5y bərabərdir 3ə vuranda 60 9 bölünsün 21 indiki bu tənlikləri tərəf-tərəfə toplasam, deməli bular islah gedir. Bununla da bu, onunla da 9-u toplayanda olur 19 bölünsün 2x + 5y = bu bir tərəfinə də toplasam, deməli 7 də -4-lə bunu da toplamaq lazımdır. Burada bunlar baxıram ki, 3 ixtisar gedir. İxtisar eləsəm 7 də 23 qalır. İndi nə edirəm? 7-də 23-nə çıxıram 7-də -4-ü, yəni toplayıram, bu da -4 edir. Ona görə də burada 4 yazım, müsbət 4. Bərabərdir. Bu da edir 7-də 23-dən də 4 çıxanda qalır 19. Deməli, birinci tənliyi sadələşdirdim. 2x + 5y = 7. Bu oldu bizim birinci tənliyimiz. İkinci tənlikdə də hər bir həddi təzədən yenə yəni, həmin tənliyin özündə birincini vururam 3-ə, ikincini vururam -5-ə. İkincini -5-ə vurub yazıram indi. Deməli, birincini vururam 3-ə. 3-ə vuranda olur 15/2x + 5y + 9/2x - 5y = 3-ə vurmuşamsa -6/7 aşaqda indi -5-ə vurursam -15 bölünsün 2 güstəcəl 5y çıxdı olur üstəgəl 10 2x çıxılsın 5y bərabərdir mənfiə vurduğuma görə elə indi -100 5-ə vuranda 15 115 bölünsün 21. İndi tərəf-tərəfə toplayanda bunlar siləcdir. Qalır bunlar. Bunları da toplayanda olur. Deməli 19 yenə 19 bölünsün 2, 2 x - 5 y bərabərdir. Bu da biri 21-dir. Biri deməli nə nəcisdir. İkisini də 21-ə gətirsəm 21-də 7-nin əbələndə 3. Buna da buranda 18. -18 - 115. O da eləyir 21-də -133. Bular da deməli ixtisar gedir. İxtisar gedir. Nə? Mənfi 21-də 7-yə bölünürsə eləyir 3. Bunu da 7-yə böləndə eləyir 10 9. Deməli burdan da alıram ki, bu deməli bərabər olasıdır -3-ə. Çünki surətlər eynidir, məxrəclər də -3-dür. Deməli ikinci tənliyimizdə olur belə 2x - 5y = -3-ə yəni tərəf-tərəfə toplasam burdan 4x bərabərdir. Bunları toplayanda 4x bərabərdir 1. x-in yerinə 1 yazsam olur. 2 + 5y = 7. 5y = 5-ə. Burdan da y = 1. Deməli, axırıncı tənliyimizin dəyərləri x = 1, y = 1 ədədlər cütüdür. Olur. Deməli, tənliklə sistem haqqında eləcə bu qədər. Sağ olun. Gələn dərsdə davamını eləyəli inşallah.